Salam değerli izleyiciler, Aznews kanalına hoş geldiniz. Yeni bir video ile karşınızdayız. Məşhurlar rubrikamızda bu dəfə bir-biriyle küsülü olan məşhurlardan danışacağıq. Məşhurlar rubrikamızın əvvəlki videolarına baxmaq üçün Aznews kanalının playlist səsiyasından Məşhurlar playlistinə klikləyin. Son olarak videoya başlamazdan əvvəl kanalımıza yeni gələn izleyicilərdən Aznews kanalına abunə olaraq bizə dəstək olmalarını xahiş edirik. Hoş izləmələr. Mərhum incəsənət xadimləri Siyavuş Aslan ve Hacıbaba Bağırov bir-birindən küsülü olarak bu dünyadan köçüblər. Onların arasında inciklik teatrdaki vəzifə ilə bağlı olub. Hər iki sənətkar Azərbaycan Dövlət Musiqili Komediya Teatrının direktoru olmaq istəyib. Hacıbaba Bağırov həmin teatrın direktoru vəzifəsinə təyin olunub. Bundan inciyən Siyavuş Aslan oradan ayrılarak Akademik Milli Dram Teatrında çalışmağa başlayıb. Onlar Nəsibə Zeynalovanın dəfin mərasimində bir araya gəlsələr də, bu karşılaşma tərəflər arasında barışığa səbəb olmayıb. Hər iki sənətkara Allahdan rəhmət diləyirik. Xalq artisti Flora Kərimova və mərhum sənətkar İlhamə Quliyevanın küsülü olduğu demək olar ki, hamıya məlumdur. İllərlə bir-birini atmaca atan müğənnilər həyatda barışığa nail ola bilmədilər və İlhamə Quliyeva Flora Kərimovadan küsülü vəziyyətdə dünyadan köçdü. İlhamə Quliyevanın vəfatından sonra Flora Kərimova onun haqqında şok edici açıqlamalar verməyə davam edir. Flora Kərimovanın dediyinə görə onun həyat yoldaşları Faiq və İbrahim bəy ilk öncə İlhamə Quliyeva ilə münasibətdə olublar. Lakin onların münasibətləri baş tutmayıb. Flora Kərimova həm də Röya Ayxan və Natavan Həbibi ilə də qalmaqal yaşayıb. Flora Kərimovanın hər iki müğənni ilə aralarındakı gərginlik zaman zaman böyüyür. Bir-birinə efir və sosial şəbəkələr vasitəsilə atmacılar atırlar. Gənc müğənnilər Abbas Bağırov və Ramal aralarında yaşanan qalmaqaldan sonra uzun illərdir ki bir araya gəlmirlər. Onlar Abbas Bağırovun ifa etdiyi Aləm Gözəl adlı mahnıya görə qarşı-qarşıya gəliblər. Ramal həmin mahnının müəllifinin özü olduğunu və əsil adının Xoşbəxt Sevgi adlandığını iddia edir. 2012-ci ildən başlayan küsürlük hələ də davam edir. Hər ikisi xalq tərəfindən yetərincə sevilən müğənnilər, Aygün Kazımova və Röya Ayxanın da münasibətləri yoxdur. Onlar axırıncı dəfə 2012-ci ildə böyük qalmaqal yaşayıblar. Həmin zaman bir-birinin ünvanına sərt ittihamlar irəli sürüblər. Hazırda hər iki tərəf arasında münasibət stabilləşib. Aygün Kazımova son dövrdə verdiyi müsahibədə Röya Ayxan ilə küsülü olmadığını bildirərək əlavə edib. Biz küsülü olmamışıq, mən elə bir hiss yaşamamışam. Bəlkə də Röya məndən küsüb, küsübsə uman yerdən küsərlər. Başqa küsmək haqqı yoxdur, çünki yaşda ondan böyüyəm. Röya Ayxan bir digər məşhur müğənni Aygün bəylər ilə də küsülüdür. Onların arasındakı qalmaqal Aygün bəylərin ARB telekanalında yayımlanan Səhər Səhər verilişində Röya Ayxanın sənətkar adlandırılmasının etirazı ilə başlayıb. Aygün bəylər həmin verilişdə aşağıdakı ifadələri işlədib. Hansı sənətdən danışırsan, məni əsəbləşdirirsən. Röya hansı sənətlə gəlib? Röya kimlər çoxdur, elə 80% o gündədir. Mən sənətkaram. Onu xalq qarşısında bu səviyyədə qaldırmaq ixtiyarın yoxdur. Röya Ayxan bu sözlərinə görə Aygün bəyləri məhkəməyə verib. O Aygün bəylərdən mənəvi ziyana görə 50.000 manat təzminat və mətbuat vasitəsilə səsləndirdiyi fikirlərin yalan olması barədə açıqlama verməsini tələb edir. Bununla bağlı dəfələrlə məhkəmə iclası təyin olunsa da, Aygün bəylər yaxud da onun nümayəndə səmin iclası iştirak etməyib. Bəstəkar və müğənni Cabbar Musayev Musa Musayev qardaşları da şov biznesin küsülü məşhurlarındandır. Qardaşların arasında inciklik Musa Musayevin ailəsinin onun həyat yoldaşı Tərana Qumralı öz gəlinləri kimi qəbul etməməsinə görə yaranıb. İllər öncə tərəflər arasında böyük qalmaqal yaşanıb, bir-birinə sərt ittihamlar irəli sürüblər.
Tanınmış cütlük Terane Qumral ve Musa Musayib zaman zaman efirde bu haqda danışaraq gündeme gelirler. Son olarak Cabbar Musayib ile bir açıklama verip, biz bu söhbətleri bağlamışdıq, lakin onlar özlerine PR kazanıp, her defa gündemde kalmak için bu cür vasitelere el atırlar. Bu milletin Musa hakkında anlamak istemediği bir şey var. Musa hayatta yoktur. Onu idare eden yalnız karşı tərəfdir. Əməkdar artist Elza Seyidcan ile müğənni Roza Zərgərli uzun müddətdir küsülüdür. Onların küsürlüyü Elza Seyidcan'ın Roza Zərgərlinin plastik əməliyyatlar keçirdiyini iddiam etməsiyle başlayıb. Bu yaxınlarda Elza Seyidcan'ın oğlu Əkbərin xayişi ilə Roza Zərgərli barışıq üçün addım atıb. Lakin Elza Seyidcan buna razılıq verməyib. Roza Zərgərli bu hərəkətə qarşılıq olaraq aşağıdakı sözləri işlədi. İndidən sonra Elza mənim qarşımda dizin dizin sürünsə də barışmaram. Başına maral taxmaqla deyil, içi boşdur. Roza Zərgərli həm də Sevin Sevinç bacıları ilə də küsülüdür. Bir zamanlar prodüser olduğu bacıların ona karşı hörmətsizlik etdiyini bildirib. Uzun illərdir bu qalmaqal ara sıra tərəflərin bir-birini ittiham etməsi ilə davam edir. Rəqqasə kimi tanınan Fatimə Fətəliyeva və Aksana Rəsulova illərdir bir-biriylə danışmır. Barışmaq üçün Fatimə Fətəliyeva bir neçə dəfə addım atsa da, Aksana Rəsulova ona qarşılıq verməyib. Fatimə Fətəliyeva axırıncı dəfə ana adını qazanan Aksanaya efirdən atmaca ataraq deyib, ana olduğuna çox sevinirəm. Baxmayaraq ki, vaxt olub mənə görə sevinməyiblər. Amma mən sevinirəm. Allah balasını minbudaq etsin. Məncə ana olduqdan sonra daha aqressiyalar olmayacaq. Ana olmaq doğrudan da gözəl istir. Fatimə Fətəliyeva daha bir məşhurla küsülüdür. Onun küsülü olduğu müğənni Aygün Kazımovadır. Rəqqasə Aygün Kazımova haqqında onun hərəkətlərinə görə bizə də pis baxırlar ifadələrini işlədi. Bu sözləri eşidən Aygün Kazımova özündən çıxıb. Fatimə Fətəliyeva isə bir müddət sonra dediklərini inkar edib. Kazımova buna cavab olaraq, bir cümləni ağzından çıxarırsansa arxasında durmağı bil deyərək qalmaqala nöqtəni qoyub. Əziz izləyicilər, videomuzu bəyəndinizsə, bəyən düyməsinə basmağı və yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Aznews kanalına abunə olaraq bildirişləri açmağı unutmayın. Gələcək videolarımızın hansı mövzuda olmasını istəyirsinizsə, rəy bölməsində öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Yeni videolarda görüşmək diləyilə, sağ olun.